Naxçıvana keçən il büdcəsində 250 milyon manata qədər vəsait ayrılıb Naxçıvanın sosial-iqtisadi inkişaf proqramı çərçivəsində. Naxçıvan hökuməti bunun 1 milyonunu xərcləyib. Cəmi 1 milyonunu xərcləyib. Bakalım, bax, dövlət bunu ayırıbdır. Bu dövlət bu 250 milyonu sənə 249 milyon vəsaiti ayırırsa, demək o proqram çərçivəsində bunu bir adam eləmir ki, bunu bütün bir komanda, iqtisadi blokun komandası hesablayıb, ölçüb, biçib ki, sən bir il ərzində bu layihəni gerçəkləşdirib, bu Naxçıvanın sosial-iqtisadi inkişaf proqramı çərçivəsində bu işləri görüb, nəticə itibarilə bu iqtisadiyyatın qalxmasına, ölkənin, regionun sosial-iqtisadi inkişafı... Heç nə, hamısı prezident geri götürdü. Məcbur onu geri götürdü. 2 dənə sərəncamla geri götürdü. Və o yerdə qalan vəsaitində cəmisi 1 milyonunu xərcləyə bildilər. Və demək olar ki, yəni, o proqram praktik olaraq həmin il üçün, keçən il üçün reallaşmadı. Yəni, bax, belə, bilirsiniz necədir, belə məsələlər təbii çox düşündürücüdür. Yaxşı, indi belə baxanda dövlət başçı nə etməlidir? Son qərarı büdcəni prezident təsdiqləyir da. Yəni, prezident təqdim edir və prezident də parlamentin qəbul etdiyi büdcəni təsdiqləyir. Demək, bu vəsaitin ayrılmasına prezident imza atıbdır ki, 249 milyon vəsait ayrılsın Naxçıvan. Siz Naxçıvan hökuməti yerdə nədən bunun 1 milyonunu cəmisi xərcləyə bilmişsiniz? Demək, səriştəsizsiniz, idarə edə bilmirsiniz. Bunun başqa adı var. Bunu Naxçıvan əhalisi üçün, Naxçıvan bölgəsi üçün ayırmışdır prezident. İndi burada prezidentin nə günahı var? Siz bunu xərcləyə bilmədiniz. Demək, səriştəsizsiniz, bacarıqsızsınız.